ABŞ Konqresinin Tom Lantos İnsan Haqları Komissiyası həbsdə olan Milli Şuranı və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu ilə bağlı çağırış edib. Komissiya Tofiq Yaqublunun sağlamlıq vəziyyətinin kritik olduğunu bildirərək onun dərhal azadlığa buraxılmasına çağırıb. Tofiq Yaqublu həbsinə etiraz olaraq aprelin 1-dən başladığı aclıq aksiyasını 40 gün sonra mayın 10-da səhhəti kəskin pisləşəndən sonra qızının xahişi ilə dayandırıb. Prezident İlham Əliyevin sərəncamı ilə Bəhruz Əhmədov Azərbaycanın hərbi prokuroru təyin edilib. O 4 iyul 1984-cü ildə Neftçala rayonunda anadan olub. Bakı Dövlət Universitetinin hüquq fakültəsini bitirib. Buna qədər Əhmədov hərbi prokurorluğun istintaq idarəsinin rəisi olub. Azərbaycan sənayesində geriləmə davam edir. 2025-ci il yanvar-aprel aylarında Azərbaycanda 21 milyard manatlıq və ya əvvəlki ilin eyni dövrü ilə müqayisədə 2,2% az sənaye məhsulu istehsal edilib.